NATO Qaradəniz bölgəsindəki varlığını gücləndirdi. 3 sahil ölkəsi Türkiyə, Rumıniya, Bolqarıstan NATO üzvüdür. İkisi Ukrayna və Gürcüstan NATO'nun yaxın tərəfdaşlarıdır. Müttəfiqlərimizlə quruda, suda və havada varlığımızı gücləndirdik. Eyni zamanda Gürcüstan və Ukraynadakı tərəfdaşlarımızla əməkdaşlığımızı genişləndiririk. Bunu davam etdirəcəyik və bu tərəfdaşlığı siyasi və praktik dəstəklə daha da genişləndirəcəyimizi düşünürük. Kanal 13 xəbər verir ki, bu sözləri NATO'nun baş katibi Jens Stoltenberg dünən Alyansın Brüsseldəki qərargahında keçirdiyi mətbuat konferansında jurnalistlərin suallarına cavablandırarkən deyib. NATO ölkələrinin xarici işlər nazirlərinin dünənki toplantısı Rusiyanın qonşu ölkələrə təcavüzkar hərəkətlərini cilovlamağa həsr olunmuşdu. Görüşdə müttəfiqlərlə yanaşı Finlandiya və İsveçin xarici işlər naziri, habelə Avropa İttifaqının ali nümayəndəsi Josep Borrell də iştirak edirdi. Toplantıdan sonra keçirilən mətbuat konferansında çıxış edən Stoltenberg jurnalistlərin suallarını cavablandırarkən Alyansın Rusiya ilə bağlı 10 illik strategiyasına aydınlıq gətirib. O, Şimali Atlantika İttifaqının Qaradəniz bölgəsindəki mövcudluğunu gücləndirdiyini, bunun da Ukrayna, Moldova və Gürcüstanla əməkdaşlığı asanlaşdıracağını deyib. Stoltenberg, Xarici İşlər Nazirlərinin rəhbərlərinin diqqətini NATO'nun tərəfdaşları ilə əməkdaşlığı gücləndirərək Rusiyaya açıq siqnal verməyə yönəldib. Baş katibin fikrincə, tərəfdaş ölkələrlə əlaqələrin gücləndirilməsi NATO 2030 strateji konsepsiyasının əsas istiqamətlərindən biridir. Qaradəniz bölgəsinin təhlükəsizliyinin Alyans üçün prioritet təşkil etdiyini vurgulayan Stoltenberg'in fikrincə, müttəfiqlərin Rusiyanın güclənməsindən qaynaqlanan narahatlığını yalnız NATO'nun regionda əməkdaşlıqları artırmaqla aradan qaldırmaq mümkündür. Stoltenberg həmçinin Rusiyanı həm ölkə daxilində, həm də xaricində agresiv siyasət yürütməkdə günahlandırıb və siyasi bloger Navalny'nin dərhal azadlığa buraxılmasını tələb edib.